Biraz dokun çatın girmeye şeyim. Biraz hep ayağım bana girir. Başlayaq mı? Nətər alın varlar. Sənətkar ayrı olur. Mən sənətkar deyiləm. Mənə bana da durur tərif edir. Orası pisləmək, orası tərif mal lazım deyil. İş bilir. Yeah, man.
ki sarıldım. Sevirem, sevirem yar, sevirem yar, sevirem yar yar. Aman aman, sevirem yar, sevirem yar, sevirem yar yar. Musiqi barədə belə bir söz var ki, köhnə. Musiqiyə çox qulaqsan, çox yaşar. Yəni, musiqi yaxşıdır də, yaxşı qulaqsmaq lazımdır. Elə amma nə tərdə, indi kimi zövqünə uyğun da yatan musiqi. Sonra mən danışa bilərəm muğamatımızdan, sonra mahnılardan. Yəni, muğamat elə muğamatdır. Mahnı da mahnıdır. İndi onu ayırırlar. Hax mahnısı. O da bəstəkərlər. Bunun hamısı ilə hax mahnısı. İndi onun qalanı, yaşayanı var, aradan çıxanı var. Mən bildiklərimi deyirəm də, durur indi mən. Elə. Sonra deyirlər köhnə mahnı. Köhnə hax mahnısı. Yəni o mənim bir az o qabaqçı. Amma mahnı köhnə ola bilməz. Elə bir ki, adamlar qulaq asır, elə bir adam özü köhnəlir. Mahnı həmən yerində qalır. Sonra bizim nə qədər ki, musiqi var, bütün dünyada simfoniyadan tutmuş, nə qədər hamısı bu mahnılar, hamısı muğamatdan ayrılmadı, elə bir onun qolları, mütləm muğamatdan. Muğamatın tərifini mən verə bilmərəm, elə belə. Mən nə tər deyim, mən danışırlar da, deyirlər də. Sonra bizim musiqiyə gələndə, ümumi götürəndə, elə musiqi ilə ədəbiyyatla götürəndə, görürsən ki, bizim xalq, böyük xalq olur. Ki, indi bu, Şərqdə, İranla, Ərəblərdə, Türklərdə də var da muğamat. Amma bizimki onların muğamatından güclüdür. Yani gərək, amma onu çalıb oxuya biləsən də. Oxumaq da belədir ki, səsdə məlahət gərək oxumaqda. Birdən deyirlər, bir oxuyan hamıdan yaxşı oxuyur. O, bir kərə söhbət. Hamı oxuyur, bir oxuyan hamıdan yaxşı oxuya bilməz. Hələ çalğı da onu ki. İndi hərə biraz də bu muğamat, muğamatın dərya deyirlər, dərya hərə. Elə sonra bir əvvələ söz var ki, bir damcı götürür, biri bir istikan götürür, biri bir... Elə bir ki, ta o litrlik qardan ayinə vedriyə çatmır, ey. Ha, yarım vedriyə götürür, belə. İndi mən də orasına burasına oxuyuram da, indi pis yaxşı belə. Madə səs nəsildən gəlmədi, elə hamı elədi. Oxuduğum öyrənimdə, işitdiyim uşaq vaxtından belə var, öz musiqimizdir. Belə də, orasından, burasından da oxuyuram. Nəslimizdə sizdən əvvəl oxuyan olub, elə mi? Var, olubdur, ha. Elə babamda da səs varmış. Nəsildən gəlmə olub da səsdir. Şairlikdir, rəssamlıqdır. Əhlivanlıqdır, gözəllikdir, bunlar nəsindən gəlmə olur. İndi biz də orasından, burasından qıra-qıra xuyuruq deyək. Hələ, bizlərində mən özümü deyirəm. İndi biz də qorumalıyıq. Öz xalq musiqimizi çalışıb. O əskərən, Və bizdən aynı əskərən var, əskərən qalası da. Orada bir gedib gəlir. Onda da belə şeylər yoxdur, bu erməni bizim söhbət. Orada bir erməni gədəsi idi, dığal. Bilmirəm, orada nəsə bir işdə idi. Elə məni görən deyirdi, ha, Qadir, mən toyuma gələsən, mən deyirdim, hə.
Onda böyle şeyler yoktu da. Ha, sonra o mağaz sorular, onunla tez tez görüşmez. Ne öyle bir şey ara verip. Sonra ben de bilmiyorum böyle iş var. Ha, sonra yine görüştük. Mağaz dedi ki, sen okuduğun o mahnılar var ey. O bizim mahnı. Dedim, siz kimi değilsiniz ey. Başa düşmüyorum. Ha, siz kimse? Sen bestekarsan, ne sen, senin. Ey yok ey, bizim Ermeni halk mahnı var. Ha dedim, Ermeni'nin hiç mahnısı var ki. Ha, bizde kökten gelir. Ta da musiki beledi ki, o bu bizden götürebilir. Bizimki köhlüdür. Musiki böyle birbirinden götürme var. Sehret yok. Ama ne terden de her halkın özünün o karakterine uygun öz çalıp okumağı var. Ne musikisi var. Ama bizimki o kadar büyüktü ki o mu gelip bizden götürebilir? Gözme ağlama.
Ben Noruzlu İskender var, Kudu Mehmetov yok idi, rahmet. Ordaşıydı. Hem şair idi, hem tarçalan idi, hem okuyan idi, hem de bestekar. O Ağdam mahnısında albaşı, onu da albaşı. Anladın da birinci defa onları ben ağzında küçede, kim yanında, Toran Bakri gedirdi, bizim mahalleden gel gedirdi. Bir yaxşı adam idi. Onun sarardan Hırşova sevmek işte, Ağdamlarda. Surkay vardı, tuttudur, türmeli öldü, köyre adamadı. Onda ben de biraz dalaşı veriyordum. Böyle o deyir adın çıkınca, ne bileyim ne, hele her istat bir şey olan kim tuhaflardı. El olduğu için ben oradaydım, bunu da getirdiler. Bu bizim Şenli kendi var. Oradan bir dört, ne böyle gedeler idi. Bu meyve olurdu işte, tutmuştular. Bu da neyse hırslıydı mi, içmiş içen idi de İskender. Hala, şimdi kim yanına geldi, bunu içeri salan kimi bu ağzın tuttu abişikliğe ve bizden konuşuyor. Ve böyle yan yana otaklar, kameralar. Aa, öyle birce onu derdi ki, ben sevirem Azerbaycan'ı, ben sevirem Azerbaycan, bu cedelerde lağa koyuyor. Dedim ben onu tanımasın. Dedi o İskender'di. Aa özde niye lağa koyuyorsunuz? Sonra Mesener geldi. Kim? Ya çığırma. Aa hiç ona öyle, hiç hesaba öyle diyor. Ben sevirem Azerbaycan'ı. Ben sevirem Azerbaycan'ı. Ama Mesener de girdi içeri hele biraz. Onu vurdu. O dediler ki niye böyle diyorsun? Ha babam. Öyle bir yakışı adam. Demeli bu bey neslinden olur. Bu Bağurov, o baktı, orada özde gitmişmiş. Hamsın böyle sırayla düzüb, bu da balacı uşağmış. Hamsın güllelədib, uşaq olduğuna göre bunu çekiyorlar qırağa. Ama hele sonra yetişkiye falan koşu, bezar oldu, toz oldu. Bu mahnının hamısın, böyle musikçiler koşurdu ya. Şimdi timsalı, bu Şuşanın dağları, alma almaya benzer, Şuşalı okuyucu, okuyan Zeyniş olur. O, Xana Örgədi. Sonra bu apardı seller saranı. Onu Xan rəhmət göz danışırdım. Bir tuha getmişdi. Bir aşıq, belə də, əldi də yavaş, belə asla. Arpa çayı açtı da açtı. Yara başladı sazı çalmağa. Neyse. Dedim ki ne oradan. Der ona dedim ki ne gel otur burada. Onu de yazım. Der bu kardeşim. Hadi Allah ya da rahmetli. Sonra böyle baş ya bu deste. Karşı tuva gitmişim de rayında olup. Dediler ki ya neyini sen bana? Dedi, sizin işiniz yok de, onu yaz, de, yazsın, verim ağa. Öyle de, aşık tarafından sonra bu sazanlar yani bu boğamatına, ya bu halk musikisine meşhur olan da deyirler. Mahnina, çalmana. Öyle, şimdi onlar da koşan var, bunlar, bu hamısı ve musikçi koşur. Musikçi olmayan tehtük olur. Ama yen onun musikiçi. Ne bir alakası var musikiyle. Öyle. Ama elesi de olup düştü. Var. Elesi de var. Ki hiç musikiçi olmuyor. Ya, ne çalmıyor, ne okumuyor. Öyle besteli bu istidatlı da. Öyle de var. Böyle de. Ya bu şimdi şimdi yakın olabilsin ki o mahnını götürüp biraz putlaştırıp da mesela Şuşan Dağları Elif, yok o Şuşan Dağları'nı şimdi misal çektim. Mesela için yine diyeyim. Şimdi bu de bu dili dili di. Ondan sonra
sonra bülbüllerdi. Bunda Haşim kişi. O taraf, Lenkaran taraftan. Böyle böyle de, musikçiler de, aşık da. Böyle musikçi, bunun hamısı musikçi de, aşık da musikçi böyle de. Yani, ben biraz böyle diyebilirim. Yani bu muğamatla, mahniyle meşhur olan, çalıp okuyanlar da, aşıklar da. Sonra rahmetli Şöket. O da, o sarı bülbül. Mesela o da aşıklar. O götürüp çöğürüptü. Bir bildiklerim bu. Birinci defa işittim ki sonra bülbüller Lenkaran tarafından gelir. Ha da yani musikçiler koşurdu ya bunu. Yani, okuyanlar getirirdi, okuyanlar okurdu ya. Ne kadarın Hanami, sonra Haşim kişi, sonra Mütellim kişi, Zülfü kişi. Bunlar özde kişi kim okuyan olurlar ya, bunlar kişi. Özler de öyle kişiydiler. Sizin özünüzün dizi koştuğunuz mahnı yok mu? Ha şimdi ben yok mahnı yok, koşan diyorum. Ben oradan buradan diyorum. Yan yerim ne mahnıdır mesela? Yok, yok. Ya. Biri oradan gelip biraz bezey bulursam diyorum, ne biri. Ya oradan buradan okuyorum. Ne bilirsen şimdi oradan buradan öğrenirsen, ne bileyim özün lahmeter. O ne lazım? Ben mahnı koşmuşum. Mahnı düzgün koşan, o da bu konservatuvarı okuyor, o aynen beri. Cihangir Mellim'e tutmuş. Seyit Ustamov, Mişir'e Ramiz Melek'ti. Meşe beş tekerrar. Bunlar mahnıda bunlar düzgün koşuyor. Çünkü bunlar bilir akı. Timsalı ben taftım. O birisi bursu ele bele. Ne kadar olmasa orasında burasında zad olur. 90. Söğüt yere yok, ora gele orada. Söğüt. Yok ora. Ya demirem bir 30 37 ölçmüşem 37 kilometre. Oradan. O bizim ev, ya evin kabağında orada. 40'a çatmadı hiç. Çölde bir söğüt. Ki onu Rasim Aliyev, ressam. Hemen bir de konak vardı. Gördüm o şişirin. Çekip öyle bildim ki bir şey ondan maraqlanan, axı benim peşem bu Bakı'ya gelenden o yolla gelip gelmeye olur. Hemen onu görmüşüm oradaki bir tane ağaçtı. Ağır ağaç yoktu. O balaca bir yerine bir çalakim var, şey suyuyla böyle de yayda da kuruyor. Abi de görüyorum Rasim Bellim onu çeker. Öyle dedim Rasim Bellim bunu ne der böyle
Dedi onu vereceğim sağa. Ha heyla. Vermiyor. Ya verse de al bana. O çünkü sensiz adı olacak. Ha heyla. Onu hiç. Ha. O çoğu birden televizyonda derler. Daha köyüne bu klasik ressamların. Ya bu hariçte. Neçen milyona. Ha kıymet koydular. Sattılar ne bileyim ne. Hiç o söyledi nasıl ben çekti o. Ona hiç ben hiç ona kıymet. Razı olmadan ki ona kıymet koysun. Hiç o kıymetsiz. Bela da indi bir çapar olabilmər ya. Yox, ayrı da yəni. Ha, rəhmət. Elə belə də iki dəfə dedi, elə o ada görə dedim dəşərlər özün qoru onun yerinə. Getmədim, axır anar müəllim dedi. Getdim elə belə oxudum da. Ha, xan rəhmət, xan əmi. Erdi ki, qarı, o oxuyandı, ölü da, o alim idi. Erdi, mən İslamın şərt olmuşam. Abdullah. Ama ne yığmışamsa, o kişiden yığmışam. Öyle. Şimdi orada öyle böyle de, şimdi. Kino oydu de. Özü, hiç kes olabilmez. Hiç yarısı olabilmez. O sənətkardır, sənətkar. Bar sənətkar. Nenle beri elə indikilerdedir. Sənətkardır. Anlatmış ağzı bəri da bəy xatların deyim de o yaşlılar. Bunlar sənətkar olur. Ama ben oxuyana. Ben sənətkar deyim. Ben mesela şimdi keyfim istəyəndə oxuyurum. İndi toydu, kulun dərdindən gelir. Sonra dost tanışdı. Meyləsinin məclisi olur ki, oraya gedersen bana hürmət edən adamlardı. İndi özündə də bu vəzifədə işləyənlərdi. Sonra mənim dostlarım var, yaxşı adamlar. Bana kömək eləyirlər. Onlar dərdlərin gerek onlar da kəsən xeyli atır birini dedi. Hem de işte iş deyirlər. Gerek bu pulu hardan akın, ne kadar da pul verir.
Böyle mərdim açalım. Yaxşı adamlar var. Ne bunların məclisidir olanda çağırlar gerek gedəsən. Sonra pul olmur. Gerek gedəsən. Yani öyle. Adam Qarabağın toy otağı san, bülbüller sevişen gül yatağı san. Adam Qarabağın toy otağı san, bülbüller sevişen gül yatağı san. Həmişe baharın gülşen çağısın, ne güzel yaraşır az sen ağdan. Həmişe baharın gülşen çağısın, ne güzel yaraşır az sen ağdam. Baktıkça oluram şad sen ağdam. Gölün açılmayan saadetim var, musiqin ocağısan cesaretim var. Musiqin ocağısan cesaretim var. Tarihi yadigar imaretin var. O verib ebedi ad sen ağdan. Bak müəllimsiz olmazıq. Dəviz qovmudur, Bahadır kişi var, oxuyan xanəni. Əvvəl oğlu, sonra Hacı Baba. Bir 6 ayda Hacı Babanın sinifində oxumuşam. Sonra biraz ondan, biraz bundan, böyle böyle de. Sonra bu bizden kaba okuyanlar da. Arasından biraz da biraz. Arabki Xanla, biraz Yaquqda, biraz böyle böyle de, böyle böyle. Xanla çok mu olsun? Xanla çok mu olsun? Oxuma yoktur. Xanla dostluk. Tələbə kimi, dost kimi. Aşıqa Xanıb, Xan, hamımızın müəllimimiz. Əhsən Dadaşovdan qazı bəlidir. Allah rəhmət eləsin. Əhsən müəllim böyük sənətkarım. Əvvəl də gəldim. Bura gələndə getdim Əhməd müəllimin sinifi və ansamblına. Əhməd müəllim yaxşı adamıdır. Bakı xanım. Sonra deyirdi Qadir. Mənim ansamblim deyirdim. Ansamblimi qoyub getdim. Əhsən ansamblında oxudum. Sonra baba Salahov rəhmətli, onun gəlir, məşq edirdi. Elə üçünə də gedirdim, amma Əhsən müəllimlə oxudum. Üçünə. Bunlar hamısı yaxşı, böyük sənətkar, yaxşı adamlar. Allah rəhmət eləsin. Təbəssümünüzdür.
Çok eden hübim ağrı hizmet. Akıbet hübim alır. Ay.